Selam, hürmetli dostlar. Selam bir daha hürmetli dostlar. Ben İmişli rayonunda hansı ki Rasim Balan'ın ittiği kanal size gösteririm. Hoşgeldin hanım ARB'de bazı kurumuş yerleri gösterir. Buyurun. Su kesilip kesilmeyene. Ama canlı yayında herkes görürsüz. Aktarışlar eliyor. Yani fevkalade hallar sağ olsunlar. Elinden geleni eliyor. Polisler, herkes elinden geleni eliyor. Ama Hoşgeldin hanımın o kuru yerleri gösterdiği kimi bu boyda kanalın bu tam kurulmadığında. Bak ağaç. Bak. Gitti. Buyurun. Herkesin göz kabağında. Ben bak Nadim. Burada. Bakın. Burada bu kanal kilometrelerle bu boyda su kalıp bazı kurulmuş yerleri düzdür. Bunun içinden dalgıcılar şeyler gedir. Fevkalade işçileri böyle. Ama müeyyen hisseye kadar. Qabağda setka olan bir yer var. İndi hara hazırda orada axtarış gedir. İha belə quruda da axtarış gedir. Axtarışlar devam edir. Yani belə çıxır ki bu suda tapılmasa sabah quruda mı tapılacak? Yani elə de deyir ki mən bilirdim suda tapılmayacak. Bu cür baxın siz canlıdasınız buyurun. İndi açın. Hoşgeldin xanımın verilişine de baxın. Ala burada baxın. Mənə orada artık eksik yazanlara geldim, sübut edirəm. Suyunu bağlayıblar Qarabağ kanalını. Çok sağ olsunlar bütün dövlət qurumları. Deputat Razi Bey xayişi elədi. Herkese teşekkür olsunlar. Hal-hazırda axtarışlar devam edir. Ama kanalın suyu qurumayıbdır. Kanal bu boydu. Kanalda bu suda her hansı bir yere 57 gün bu kanalda o uşaq eğer düşübsə, mən elə düşünürüm, burada kumun altına, çilekanın altına da qala bilər. Ona göre burada bu kanalın içinde tapa bilməsə, o başka heç yerden heç kim tapa bilməyəcəklər. İstintak işi açıla bilər, istintak işi devam eləyə bilər, amma o tapılsa bu suda tapılacaq. Başka heç bir quruda, heç yerdə onu tapa bilməyəcək. Bunu mən sizə deyirəm. Bak, bu kanalın başında deyirəm. Lazım deyil. Suyun quru yerləri göstərmək. Bu yerləri də göstər. Buradan Qarabağ kanalın, indi sizə göstərəcəm. Canlı bağlamıram. Burada Hoşgeldin xanımın verilişində elədiyi bəzi şeylərdə ha belə bilsən mi? Sanki onun başına kimse bir oyun açıbdı. İşidirsiniz mi dostlar? Ha. Yani Hoşgeldin xanımın dediğinden belə çıxır ki bu suda değil. Bu suda axtarışlar eləyir ama bu 57 gün sunun son mənzili getdiyi qədər, yerə qədər hələ nöqtəsinə qədər yox. Deyim sizə. İşidirsiniz mi məni dostlar? Ve hal-hazırda qabağda setka olan bir yer var. Bütün hal-hazırda mühafizə qurumları bizi orada istintak işidi deyə yaxın koymurlar. Bizim orada olmaq doğru gəlmir. Çünkü o mühafizə qurumlarının, polisin, fevkalade halların işidir. Biz oraya yaxınlaşa bilmirik. Əsas axtarış orada devam edir. Orada suyu çekilir.
Ama orada çıkmasa o demek değil ki bu orada olmalıydı. Kuruda da çıkabilir. Sonra mene kimlerse suda görmüştüm. Bu suda bu cür. Bu kanalı oradan bura kadar dolu ağzına canı su gedirdi. Su bağlayıptı ama bu su. Bu cür su demek olar ki kanalın %80% devam edir. Bu cür olmağına. Düzdür, burada olsa görerdi, tapardı. Ama ele bir yerde o gelip ilişip üstünden kum ve kum gelebilir. Çünkü bu kanalda bu kendin vatandaşları deyir ki bir neçə vaxt bundan əvvəl də bir adam düşmüşdü, itkin düşmüşdü. Təsadüf nəticəsində bir ayaqqabını qumun altından gördü, o cür tapıldı. Yoxsa deyir, onu da tapmaq üçün. Yəni, bu qumun da altına burada gedə bilər. Çünki bu kanalda, mən buradayam, burada bu cür su olan yerdə ARB-nin də iki dənə şeyi var orada çəkəni. Kənardan durur. Buraları çekir, o da efirə ötürür. İndi ola bilər ki, Xoşqədəm xanım kimlər nəsə məlumat da alır. Mühafizə qurumlardan ki, ona bildirir, tapılıb, tapılmayıb. Amma iş orasındadır ki, bu suda tapılmasa, burada sonun mənzilə qədər doğru axtarıb, bunun yerdə tapılmasa, yəni mənim hisslərimdir. Qalan özünüz bilər. Çünki bu su... Üzr istəyirəm. Mən bir vətəndaş borcumu özümdə bildiyim üçün gəldim ki, çünki mənim borcumdur bir insan olaraq. Çünki mənə onun qohumları, babası, əsas babası, bir çoxları xahiş edir. Vətəndaşlar olaq ki, nə deyim, mən də bəlkə hisslərimlə, öz psixoloji durumu ilə bir kömək eləyərəm deyə gəlmişəm bura və buradayam. Və bu cür şəkildə su olduğu təqdirdə, və mənim gördüyüm gözünlə, gördüyüm 2-3 nəfər içindən belə-belə getmək təqdirdə bu sudan onu tapmaq çox çətin olacaq. Yox, onu quruda tapsa, kimsə onun başına hadisə gəlsə, mən bir dəfə də olsa sizin qabağına çıxmayacağım. Bu suda tapılmasa, iş davam eləməsə bu suda axtarışları. Son mənzilinə qədər, bu suyun getdiyi son dəqiqəyə qədər, suyunun... Tam quruyub, hər bir çiləkənin olduğu qumun altına qədər baxmasa, başqa yerdən o tapılmayacaq. Əgər o başqa yerdə tapılsa, mən bir dəfə də sizin qabağına çıxmayacağım, hamıdan üzr istəyəcəm. Amma suda tapılmadı demək deyil bu. Sadəcə axtarışlar eləyir. Onlar da insandır. Fövqəladə halların bütün işçiləri tökülüb bura. Əlindən gələn eləyir. Sağ olsunlar. Nə əlindən gələn eləyir? Bütün polis qorumları hamısı buradadılar. Ona görə də bugünkü gün... Xoşqədəm xanımın dediyini, onu çöldə axtarmaq lazımdır, onu mən suda görmürəm, o pəhlivan kişiləri onu dindirməklə, yəni bu suda deyil deməyə çalışır. Ona görə də 57 gün getdi belə, bu 57 gündə bura düşən adamın tapılması bu cür halda. Sizə elə gəlməsin ki, bu rahatdır. Sadəcə bunu doğru axıracan getməlidir, 5 günlük bağlayıb, bu 5 gün içində buranı doğru axtarmalıdır, doğru axtarmalıdır. Çünki mən burada öz gözümlə hər şeyi görürəm. Sizin kimi efirdə çəkilən qadrları yox. Bu qədər. Mən buradayam hələ. Mən buradayam. Mən bizim mühafizə qurumlarımıza, fəvqəladə işçilərimlə çox inanıram, çox can atırlar. Allah onların balaları saxlasın. Həddindən artıq bu işdə can atırlar. Onlar da haradasa inanır ki, bu sudadır. Sadəcə olaraq çox böyük qanaldır. Çox böyük bir yerdir və burada onu tapmaq çox çətindir, inanın. Çünki doğrudan da burada bir kanal, bir neçə dənə yerlər var. Çoxlu ilişki... Təkrar-təkrar özür istəyirəm dostlar. Baxın, baxın su kanalı qırağı boyu gedirik. Su kanalının qırağı boyu gedirik. Sən bunu götür, çəkin o tərəfi ki, qoy görsün ki, biz su kanalının qırağı boyu da gedirik. Və su olan yerlər 80%-dir. Çünki burada hər hansı bir nəyinsə altına ilişərək
Yani güzel dostlarımız. Canlı canlı her şey öz gözlerinizden görürsünüz. Kadrlar olarak yok. Çünkü muhafize kurumların işlediği yerde bize icazə vermezler. Doğru da değil. Biz uje onların aktarıb bittiği yerdeyik. Hansı ki muhafize kurumlar buralara bakıblar. Ve diğerler ki sen niye deyip görebilmirsen. Suda olan insan ölü enerji vermir. O sunu olduğunu, suda olduğunu demek o benim hislerim deyir. O benim versiyamdır. Ama size başka adam dediğiniz esasen de Xoşqədəm xanımın versiyası ve orada olan insanların versiyası qurudadır deyir. Okey, madem ki qurudadır, baxarıq görə qurudan tapa bilər misiniz? Sadəcə 5 gün bu suyu kanalı kəsiblər. Və bu 5 gündə çox büyük hardasa şans var ki, bu suyun getdiyi üstünü qum bağladığı qumun altını hələ hazırda demək olar ki, ancaq o dəmirlərlə bağlayan və mostların altı bəzi hissələri qazıyır, baxır, dərin olan. Belə hissələrdə çilekan olabileceği bir yerlərdə sadəcə suyun içindən gəzirlər. Dərin olan yerlərdə dalğıcılar axtarış eləyir. Quruda da itlə gəzən mühafizə şeylər var. MÇS işçiləri. Və sözümün əsas canı odur ki, quruda axtarmaq çox rahatdır, çim onu suda. Quruda tapılmayıbsa, suda da deyilsə, bə hardadır? Göyə mi çıxıb? Göyə çıxmayıb. Sədəcə bu suda da, bu kanaldadır. Mənim hislərim bunu deyir, ha, bu mənim versiyamdır. Bu mənim versiyamdır, bu mənim hislərimin dediyi şeydir. Ən doğrusu, ən güclüsü Allah bilir və inşallah, inşallah, inşallah mühafizə qurumlar tezliklə bu işin öhdəsindən gələrək və inşallah məncə bunu suda taparlar. Çünki, yenə də deyirəm, bu bir cinayət işi olsaydı bizim mühafizə qurumlar o qədər güclüdür ki, onu çoxdan tapmışdı. Kimisə dindirəndə heç bir kəs bunu onu gizliyə saxla bilməz polislərdən. Çünki orada olan polisləri də biz kənardan baxdıq, müşahidə edirdik. Hamısı profesional adamlardır. Hamısı öz işində çox möhkəm tutublar. Biz onu gördük. Amma belə çıxır ki, bu qurudadırsa, onda belə çıxır ki, quruda tapa bilmirlər də kim başına hadisə gətirir. Xoşqədəm xanımın dediyinə görə belə çıxır hər şey. Yox, sudadırsa, onda mühafizə tapa bilmir, MÇS. MÇS'in burada bir günahı yoxdur. Gəldiyiniz yolu görürsünüz, hala gedirik. Burada kilometrlərlə burada kanaldır. Çox büyüktür. Kanalın içində çoxlu ilişəcək yerlər var. Qum tökülə biləcəklər yerlər var. Və o 57 gün içində bu suyun içində olan uşağın bu suyun altından tam qurutmadan, tam su gedən hər nöqtəsi axtarmadan deyirsiniz ki, axtarır. Axtarır. Ehtimal elədiyiniz yerlər hal-hazırda bayaq indi Xoşqədəm xanımın verilişə də yəqin zəng gələrlər. İndi baxarsınız orada da bir yer var. Hal-hazırda bütün mühafizə qurumlar ora yığışıb. Hansı ki mən də İndi gedirəm bu kanaldan, o tərəfi göstərmişdim ki, buradan, baba indi çatırıq, əziz dostlar, hansı ki mən sizlərə göstərmişəm ki, o şeyi, uşağı, 5 dənə torba dediyiniz yer. 5 dənə torba dediyiniz yer, əziz gözəl dostlarımız, buradır. Bax, orada da iskvator qazır, eləyir, baxır və buradan bu 5 dənə torba dediyin yerdən bu buyurun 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 göstərirəm sizə üzr istəyirəm Diyanın buyurun bu bax buranı qurudublar qazıblar baxıblar okey Heç nə demirik, super. Baxın. Bura qazıblar, baxıblar, axtarıblar. Okey.
Buyurun. Orada 5 tane torbanın dediğiniz su oradan gelir, kanaldan oraya akır. O 5 torbalara da su gelir. Buradan bu su devam edilir. Bak, bu gördüğü şekilde böyle. Buralara kuyruğu eliblər. Bura düşen uşaq bu boyda dolu kanalda burada mı kalar sizce? 57 gün içinde. Kalırsa imini burada mı olmalıydı? Niye oralarda olmasın? Niye ondan sonraki yere kadar aparmasın uşağı? Mütləq bunu quruda olmaq, suda yoxdur demək nə qədər doğrudur? Mən hadisə yerindən sizlə danışıram. Yenə də deyirəm, bizim mühafizə qurumlarımız da suyu axtarır. Orada olduğunu düşüncəsindədir. Suya düşdüyünü düşüncəsindədir. Çünki kənardan görünən odur. Amma bizə nə bilim, baş verən axtarışları dediyi halında öz versiyalarını bir çox adamlar, mənə hətta şey yazanlar var ki, bir çox kəslər, irad bildirənlər var ki, özləri ağıllı həsə, bəs sudan tapı bilmədi, suda axtarış davam eləyir. Bu kanalın bu sudan gəlib axan yerdir. O birilər də o biri sular gedən yerlərdir. Və bu kanalda bizim Rasim balamız düşdü deyə iddia eləyir. Amma mənim hisslərim, mən hisslərimlə danışıram və analizlərim deyir ki, bəli, düşüb bura. Amma buyurun. Buyurun. Bax, o şülüzləri bağlayıblar. Əsas suyu görsün, oraya gedir. Qalanlar da bu. Bu kanalda, əziz dostlar, bax, su da bıraxıb. Bu kanalda, bu sürüşkən yerdə, bu boyda sudan. Sizcə uşaq çıxa bilərmi bu sürətlə axan sudan? Buyurun. Buyurun. Əgər bura uşaq düşübsə, sizcə buradan çıxa bilərmi? Hətta gün bugün qurudur. Gün bugün qurudur. Bu qədər su olub. Bu sudan, bu cür sürətlə axan betondur bura. Sulu olan, yağışlı bir gün olub. Bax, sular hara gedir. Rasim balanın 7 kilometr bundan uzaqda mallar otararkən orada düşüb kanala. Və mən güman edirəm, mən hiss edirəm, mən elə düşüncəsindəyəm ki, oradan bu uşaq çıxa bilməyib, mənim şəxsi versimdir. Mənim izləyicilərim üçün oradan gətiriblər bura qədər və buradan ucağa tərəfə gedibsə onu ucu axtarmaq mənim işim deyil. Və axtarırlar. Allah var, axtarırlar. Bura bağladıb, ora görə ora gedir bütün sular. Bura bağlayıbdır və mən düşünürəm ki, ora yox, o suyu bura keçib. Mənim işim versiyam budur və orada belə getdiyi düşüncəsindəyəm. Və buradan da onu axtarışlar davam eləyir hələ ki. İnşallah, inşallah bizim gözəl dalğıcılarımız, mühafizə qurumlarımız, fəvqəladə hallar işçilərimiz hamısı iş başındadır. İnşallah onu tapar. Və mən onu diri hiss etmirəm. Yəni, mənim hisslərim bunu deyir. Və ya onun başına da kimsə hadisə gətirdiyini də düşünmürəm. Əgər elə düşünürsünüzsə, desəz ki, bu sudan tapılmadı, bən nə oldu? Onda mən də sizə deyəcəm. Bədə onda quruda tapılmadı, bən nə oldu? Ona görə də bu boyda, büyük kanalda onu tapmaq çox da rahat deyil. Sağ olsun deputatımız Razi Bey. Sağ olsunlar bütün burada əməkli olan hər bir kəs. Bu suyunu, bu kanalı axır ki bağladı. Buralara axtarış edib baxıblar. Amma çoxlu 80% bu dərəcədə su olan yerlər var. Bəzi yerlərdən girirlər, vadalazlar baxa bilirlər. Bəzi yerlərdə su çıxartma əziyyətlər çəkir. Yenə də 57 gün burada gedən bir uşaq üzə çıxmayıbsa, harasa ilişibsə, üstündən qum bağlamağa ehtimal çox böyükdür. Ona görə suyu orada olan, orada indi qoyaq kənara, bütün burada olan suyu tam qurumamış və qurudub son mənzilə qədər itdən axtarmamış tapılmaya bilər, çətin ola bilər. Amma inşallah düşünürəm ki,
tək sağ salamat olsun, istəməyənin bala yüzü görməsin. Amma hisslərim deyir ki, nə deyim valla, kimsə başına hadisə gətiribdi, nə bilim nə eləyibdi deməsi rahatdır. Çöldədir, ay şəpitləri orada tapdı. Onu efirdə görən qadralara görə danışanlar, ay Bakıdan insanlar yığaq gedək, Rasimi kanalda axtarıram deyənlər, ay Rasimin şəkilini gündə axşam qoyub canlı yayımı açıb özünə reklam kazananlar, ayıb olsun, bəsdir. Gəl, burada bax, bir insan borcunu olaraq, özün də bir kanalın boş yerinə ged baxın. Və bura baxaraq danışın, boş-boş danışmayın. Yenə də deyirəm, inşallah çox professional, çox güclü axtarış gedir, amma suyunun qurutmalı olan nöqtələr üzərində, su olan nöqtələrdir, içərdən gəzir, amma bir xeyli hissədə var ki, hələ ki orada baxmayıblar. Ya baxar, ya qurudar tam, inşallah taplar, ya da ki bunu qurudan tapılacağını mən inanmıram. Bu mənim şəxsi işimdir. Sağ olun. Hələ ki biz buradayıq, inşallah. Sağ olun.